Gedəndən gün vermədilər, hər 4 aydan bir. Birinci uşaqda üzr istəyirəm hamınızda. Dedilər ki, ana çəkməlidir xərcin. Anam elədi. İkincisini də anam çəkdi. Şabran rayon xəstəxanası, Allah şahidi də hamısı. Heç onların üzünü görmədilər. Elə bir saksına ikisini də yola verdilər. İkisini də xərci mənim anam çəkdi. Getdi, kredit götürdü. Sonra bütün günüm hanca ana evində toplasız bu 5 ilin 1 ilini mən orada yaşamamışam. İncidirdilər səni. Bəli. Axırda da yataqxanada qalırdıq biz. Axırda evə köçəndən sonra bunu göstərdi. Dedi ki, mənə bu lazımdır. Dayı sən yox çıxın. Nə? Nədir ki o? Evdir. Hə, otağı yazdırdım da qızım adına. Və salam dedi. Dayı mənə siz lazım diyorsun. Siz köçdük qaçqınsınız. Mən yox yoldaşım. Hara qaşqındır? Zəngilan, Mincivan. Bunu alıblar ki, ailə böyüyü olsun, uşaqları olsun, ev artıq onlara var. Ev versinlər, böyük ev versinlər, otaqların sayı çox olsun. Yaxşı, onun üçün alıblar. Ona görə qızı bədbəxt eləyiblər, heç nə. Sonra ev alandan sonra deyiblər, çıx get daha, bizə elə ev lazımdır, sən lazım deyilsin. Nə də uşaq lazımdır, yəni tutun. Bəli. Çox. Alimenti də 100 manat kəsirlər, 100 manatla mənim anam necə sağlasın ona? 100 manat alimenti yox, harada gedirəm, iş verən yoxdur. Ana necə sənə ərə vermişdi, elə də 100 manatla sağlasın, bu fikirləşməli idi. Orada da İki uşaqdır, ikisi də 190 verir. 150-150 kəsilib, indi məni Zəngilan rayon məhkəməsinə verib. 2019-da da apeliyasiya verib, Sumqayıt apeliyasiyasına verib. Onda qərar qüvvədə qaldı Şabranın məhkəməsinin qərarı. İndi yenə verib, 2019-da indi də yenə verib ki, 100 manat kəsirim eyni iddia ərzəsi ilə. Düz. Verib aynı. Sən də qarşılıqlı iddia ver ki, hal-hazırda 193-dir. Mən xahiş edirəm 193. Deyir ki, gözündə rak var oğlumun, işləyə bilməz. Halbuki şəkdə işləyirdi. 7-8 ay işləyirdi. Nə oradan oğurluq edib, nə eləyibsə çıxardıblar. 10 günlük gəzmə adı ilə gətirdi, gəlib görürdüm ki, bir dənə əşyam yoxdur. DVD-ni satıb götürüb bütün anamın qoşduqları zəhmətlə hamısı onlar yetim pulunla alıb mənim. Vay, vay, hədə istifadə edir. Bəs sənin tərəfini saxlayan, bu dərdivi bilən qaynanadan, qaynatadan, baldızdan heç kimsə yox idi. Onun əməllərini görən yox idi. Deyir, saxlaya bilmirsən, apar ver, detduma. Sənə biz uşaq saxlayan deyir ki, qaynanamla baldızı. Bəs qaynanaya bu lazım deyirdi axı, baldızı da lazım deyirdi, ərə də lazım deyirdi. Hər halda elçi gələn qaynanamla. Ev almaq üçün idi bu. Görüblər ki, başsız ailədir, həqiqətən. Evdə kişi yox, qoxum yox, arxalarında duran bir adam yox. Kim nə eləyəcək ki buna? Tək bir qadındır. Ona görə də gəlib bunu aparıb salıblar elə təliyədə. Toyda görək ki, xoşbaxt görmüşsən, baxaq toy görüntülərinə. Televizor da yoxdur, satılır. Toyda çox xoşbaxt görürsən. Burada sən zorla ələ verilən qıza oxşamırsan. Çox üzüngülür, özü də böyük görünürsən yaşından. Makyajı elə fason eləyiblər sənə ki, bir 5 yaş səni orada yaşıva artırıblar. Dayımın öyündən gəldilər, apardılar, deyə qaynanam orada. O qızılları o sən qaytarıblar. Yox, onu da əlimə aldım. 10 gün idi evləndiyimiz. Gör, sandıq vermişdi mənim anam, sandıqda qalırdı qızıllar. Rayona səndə də qızıqla, qızılları. Yox, yox. Orada olanda, rayona gedəndə açdım sandığı, gördüm nişan üzüyü yoxdur gədənin.